bizim lektorumuz, hamımızın çox yaxşı tanıdığı gənc və perspektivli jurnalist Cafer Ramazanovdur. Seymur Baycan da buradadır, Əkbər də deyəm, gələcək, arkadaşlar. Onlar da fikirlərini söyləyəcəklər istəsələr. Birinci, kitablarla bağlı bir dənə xoş xəbər edirsiniz. Dünən Seymur Baycan kitabı deyəcək çap olunur. Fransızda 16, Minç Baycan kitabı 2-ci məşək çap olunur. Və bizim fikir çəpli kitabı 2-ci dəfə deyəcək 5 Baycan çap olunur. Mən 2 gün fikirləşdim ki, bunu tərk edeyim, yoxsa eləmiyəm. Yəni, sən nə məcbur deyib belə götür belə şey? Yəni, nə ehtiyacım var, niyə narahatsan? Baxdım şəkillərə, kimlər ora çıxıbdı. Məsələ, onda ki, ora çıxan adamların böyük əsəriyyəcə bir gün kitab oxumur. Yəni, mən bilirəm, yəni. Həmin adamlar oxumur kitab. Aksiyaya çıxıblar, amma oxumur. Gəncliyi çox yaxşıdır. Səbilə görürüz, uşaqlardan biri deyir ki, kitab oxumaq istəyəsi keçirirdik, biz təşkil edirik. Səhəm görə heyrətləri sinətləyir, siz kitab oxumursunuz, mən mənim. Cəmat oxumursunuz kitab. O vəziyyətdir. Oradan da məncə, sonraya dönməsinə də bəlkə ehtiyac var ki, hər vasitəyə yayılsın. Mahnı oxumur ki, ruma versin. Çox təəccübləndim, təbrik edirəm yəni, doğrudan, böyük işdir. Məncə bir şey də var. Bizim edə bilmədiyimizi, mən məsəl üçün heç vaxt bir həftə, iki həftə 500 kitab satmamışam. Neçə vaxt da satıldı o 500 kitab? 17 gecədən. Hə, mən bir həftə, iki həftə yəni çox satmışam 300 ədəb. Yəni, görünür ki, yəni yeni nəsil, gənc nəsil, görürsəm, bizim edə bilmədiklərimizi artıq edir də. Ki, gənclər nə inirsə, doğru edir. Mənim də yaxın rəfiqəm, aparıb evə fikir səxini. Yaxdır. Hə, atası baxıb deyib, bu nədir belə biyabırçılıq, seksi nədir, var? Cəmiyyəti deyirəm, cəmiyyətin Qutlar Vadisinə baxan kəsini deyirəm. Onlar Qutlar Vadisinə baxırlar, Polatdan ötürü adam bıçaqlayırlar, Məmatiddən ötürü adam bıçaqlayırlar, çakra yas verirlər, amma... Sən məsəl üçün, sən desən sahibəm, məsəl üçün, mənim tələbələrim Yaxşı təşkilatçılar lazımdır, könüllülər lazımdır kitab təşkil eləməyək. Bir də biz dünən Seymur Baycanla küçələ ilə gedirdik. Seymur Baycan bir də çox maraqlı söhbət elədik. Bir də dəli azdır. Bütün gənclər təşkilatlarında bizdə danışan çoxdur, dahi çoxdur, yazan çoxdur, ümumiyyətlə iddialı adam çoxdur, təşkilatçı adam çox azdır. Bizim yəni təbliğ olunması kitablarımız çox az. Yo, indi daha çox oxuyurlar, gənclik daha çox oxuyur. Ən yaxşı metod bəlkə deyimdə, düzdür, çox kütləvi olmasa da, bu bizim evimizə gələn qonaqlarla işləməkdir, yaxın qohumlarımızla, bəlkə də artıq evdən köçüb getmiş bacımızla, qardaşımızla belə işləməkdir. Doğrudan da çox effekt olur. Əgər bu Ələkbərin kitabı tirajla satılırsa, və Paulo Coelho-nun kitabı qat-qat daha popüler olan dünyada və ümumiyyətlə, dünya üzrə ən popüler bir papsa ədəbiyyat olan kitab Azərbaycanda 10 minlə çox satılmırsa, məncə problem Azərbaycan ədəbiyyatının zəifliyində deyil, ya da Azərbaycanda kitabların olmamasında deyil. Söhbət ondan deyil ki, sadəcə insanlar oxuyur. Bir oxuyaq ədəbiyyat nə verəcəkdir? Əgər bu insan ədəbiyyatı oxuyub yenə başa düşməyəcəksə, yenə gedib hər haqsızlıq eləyəcəksə, ədəbiyyat nə verir? Baxın, mən tutaq deyim, mən öz uşağıma deyim ki, niyə ədəbiyyat oxusun, ona nə verəcəkdir ədəbiyyat? Nəyəsə dəyişmək istəyirsə bir adam, mütləq özündən başlamalıdır. Hər kəs kitabı, sən əgər kitab oxuyursansa, özündən utan gəyib kitabı təbliğ eləmək. Məsəl üçün, bir şey lazım deyil. Kitab oxumursansa, gəyib aksiyaya keçirmək, get birinci kitabı oxuyur. Gözlənilməz oldu mənim, çox konkret hansısa kitabın təbliği yox, hansısa konkret kitabın müzakirəsi yox. Ümumiyyətlə, kitab
necə və nə üçün təbliğ olunmalıdır. Və məhz gənclərin bu təşəbbüslə çıxış etməsi çox sevindiricidir. Mən ilk dəfə belə bir şeyə şahid oluram, belə bir hadisəni görürəm. Həmin adamlar idi, eyni adamlar, yenə də yığışdıq, danışdıq da, növbəti dəfə. Müxtəlif təkliflər səsləndi. Amma çıxıldı deyəsən, çünki iki nəfər, kitab oxuyan adamın sayı iki nəfər artıq. Yenə də deyirəm, bayaqki fikrimdə də qalıram, Seymur dilə gətirdi, mən də dəstəklədim. Bugün nə siyasi qurumlar, nə siyasi partiyalar mütaliəyə, kitaba zaman, vaxt ayırmırlar. Onlar hesab edirlər ki, daha ciddi işlərlə məşğuldurlar. Onların sahəsi siyasətdir. Halbuki bütün inkişaf etmiş ölkələrdə, ən azından yəni Avropada, hətta Türkiyənin özündə də bütün siyasi qurumlar mütləq qaydada gənclikle işləyir. Kitab, mütaliyə məsələlərinə çox böyük önəm verir. Çox böyük önəm verir. Bizdə bu yoxdur. Yəni bizim siyasi partiyaların kitab günləri, kitab bayramları, kitab həftələrini, kitab tədbirləri, nə deyirsiniz deyim, keçirilmir. Yəni gənclər başına böyle öz başına buraxılıb və çox sevindiricidir ki, bugün Azərbaycanın demokratik gəncliyi özü öz təşəbbüsü ilə belə bir tədbiri keçirib, yəni möhtəşəm.